Çində koronavirus qurbanlarının sayı 2700 nəfəri keçib, 29 mindən çox insan xəstəlikdən sağalıb. Virusa yoluxanların ümumi sayı isə 78 min nəfəri ötüb. Cənubi Amerika materikində ilk COVID-19 virusuna yoluxma halı qeyd alınıb. Braziliyada bir xəstənin yeni koronavirusa yoluxduğu təsdiqlənib. Rəsmi məlumata görə Cəlilabad rayon mərkəzi xəstəxanasına bugün həkim müayinəsi üçün daha 29 nəfər daxil olub, beləliklə də tibb müəssisəsində yerləşdirilən 52 nəfərdən ikisinin hərarəti normadan bir qədər yüksəkdir. Həkim müşahidələri davam edir. Bugün həkim müayinəsi üçün xəstəxanaya daha 29 nəfər daxil olub. Həmin adamların səhhətində hər hansı bir problem aşkarlanmayıb. Onların xəstəlik alovlanan ərazidə olub-olmadıqları araşdırılır. Ümumilikdə xəstəxanada olan 52 nəfərdən ikisinin hərarəti normadan bir qədər yüksəkdir. Həkim müşahidələri davam edir.